Amerika Birləşmiş Ştatlarının prezidentliyə namizədi sabiq dövlət başçısı Donald Trumpa qarşı təşkil edilən sui-qəsd əslində yeni qitənin siyasi gündəmini az da olsa izləyən və tarixinə bələd olan şəxslər üçün təəccüblü olmamalıdır. Respublikaçı namizədin miting zamanı yaralanmasından yola çıxsaq, nəinki prezident postuna gəlmək istəyən siyasətçinin, hətta prezidentlərin özlərinin belə zaman-zaman məhz elə Ağ Ev lideri kürsüsündə olarkən hücuma məruz qaldıqlarını xatırlamaq olar. Yəni, ABŞ siyasətində rəqabətin məhz bu cür zorakılığa əsaslanan hadisələrlə müşayiət edildiyinin dəfələrlə şahidi olmuşuq. Dünyaya siyasi mədəniyyət aşılamağa çalışan, zaman-zaman bəzi dövlətləri müxalifət liderlərinə təzyiqdə ittiham edən ABŞ-i indi favorit müxalif namizədə atəş açılması ilə çalxalanır. Rəsmi Vaşinqton terora, zorakı yolla hakimiyyət dəyişikliyinə qarşı çıxsa da, niyəsə belə cinayətlər məhz Birləşmiş Ştatlarda baş verir. Nəzərə alsaq ki, bu ilin noyabrında ABŞ-də prezident seçkiləri keçiriləcək, o zaman çox əminliklə demək olar ki, sui-qəsd cəhdi siyasi terror aktıdır. Görünür, məhkəmə yolu ilə Donald Trumpa edilən təzyiqlər heç bir nəticə vermədiyi üçün siyasətçiyə qarşı sui-qəsddən istifadə edilib. Buna görə də prezidentliyə namizədə sui-qəsd cəhdinin örtbasdır edilməsinə heç bir halda yol vermək olmaz. Dünyanın gözü qarşısında baş verən bu cinayətin sifarişçilərinin ən yaxın zamanda müəyyənləşdirilməsi isə indiki məqamda Ağ Ev hökumətinin qarşısındakı əsas vəzifə olmalıdır. Ən azından Biden administrasiyasının günahsızlığının sübuta yetirilməsi üçün. Əks halda ABŞ-i digər dövlətlərdə oxşar halların baş verməsi üçün dırnaqarası nümunəyə çevrilə bilər. Əslində, dünya ictimaiyyətinin bu narahatlığı təbiidir. Ona görə ki, Amerika Birləşmiş Ştatlarında analoji siyasi cinayətlərin izlərinin silinməsinin dəfələrlə şahidi olmuşuq. Nümunə üçün 35-ci prezident Kennedy-nin tüfəngdən açılan atəş nəticəsində müəmmalı ölümündən 60 il ötür. Lakin ona qarşı törədilən terror cinayətinin üstü açılmayıb. Yəni, Birləşmiş Ştatlar hadisəni açılmayan cinayətlər siyahısına daxil edib. İndi də Trumpa qarşı törədilən sui-qəsd cəhdi bu ölkədə təhlükəsizliyin təmin olunmasını şübhə altına salır. Hər halda baş verən hadisə Amerika Birləşmiş Ştatlarının siyasi baxımdan heç də əminaman ərazi olmadığını açıq-aydın göz önünə sərir. Qarşıdan gələn seçkilərin gün keçdikcə yaxınlaşmasını nəzərə alsaq, ölkədə gərginliyin daha da artmayacağı və yeni oxşar hücumların baş verməyəcəyi istisna deyil. Bu halda okeanın o tayına səfər edən digər dövlətlərin vətəndaşları üçün də potensial təhlükə yaranır. Buna görə də Azərbaycan vətəndaşları bu ölkəyə seçki qabağı səfər etməkdən çəkinməli, ehtiyatlı olmalı və öz təhlükəsizliklərinin qeydinə özləri qalmalıdırlar.